Salam əziz şagirdlərimiz. Hər kəsə uğurlar arzu edirəm. Mən Günay Qacarova. Dərs birə baxdınız, rəylərinizi oxudum. Çox xoşuma gəldi. Və bütün hamısına baxıram. Nələr diqqət yetirsiniz? Mənə sual və inkarları istəmişsiniz. Hamısını izah eləyəcəm inşallah. Çatdırarıq bütün videoları. Dərs 2-dən yenə əvəzliyin arxasını gətirəcəm. Burada isə biz bilirik ki, çox çətin hissələr var. Birinci dərsdən başa düşdüyüm qədər çox qəşəng izah başa düşmüsünüz. İnşallah ikincini də belə eləyəcəksiniz, başa düşəcəksiniz. Və sizə bir dənə başqa bir xəbərim var ki, artıq Azərbaycan dilinə aid olan da bir videolar yükləyəcək Nəzrin müəlliməmiz və burada bu da sizi təkrarınıza çox yaxşı olacaq. Növbəti videolar siyahısında siz oranda görə bilərsiniz. Burada isə mən sizə Instagram adresimizi qoyacağam. Ora daxil olub story-də də sizin üçün testlər yerləşdirəcəm və test izahlarını verəcəm story-də. Ona görə də oranı da izləməyi unutmayın. Story-lərdə test şəklində paylaşanda cavablarını qeyd edin ki, izahda da başa düşəsiniz ki, nəyi düz yazdınız, nəyi səhv yazdınız. Elə isə başlayaq əvəzliyin növbəti hissəsinə. İlk öncə, baxın, bu dərsə ayı çoxlu testlər qoyacam ora. Diqqətdən qulaq atın ki, testləri düzgün izahına biləsiniz. İlk öncə mən başlayıram sam və eneyinin xasiyyəti ilə. Niyə xasiyyət deyirəm? Çünki bunların biraz qəribə kaprizləri var. Kaprizlər nədir? Sam tərcüməsi biraz bir neçə deməkdir. Biraz bir neçə. Və deyir ki, mən iki şey istəyirəm, yəni özümdən sonra iki dənə istədiklərim var. Deyir, axı kaprizlidir. Deyir, nə biri nədir ki, cəmi isim istəyirəm. Unutmayaq bunları. Və sayılmayan isim istəyirəm. Sayılmayan. İndi misal göstərək. Məsəl üçün, some people, some books, some houses düzgün oldu. Və yaxud da sayılmayan isim götürəm. Some sugar, some money. Yəni, bunlar oldu. Amma tək isim demədim. Fikir verirsinizsə, burada demədik. Nə istədik? Ya cəm, ya sayılmayan isim. Və bu some təsdiq cümləsində gəlir. Deyir ki, başqa bir yenə şeylər var, kaprizləri var. Deyir, mən təsdiq cümlədə istifadə olunmaq istəyirəm. Yaxşı, bəs bu cümlə, indi oldu da sual və inkar olsa, sual və inkar olsa, axı, sam gətirə bilmirəm, onda neynəyəcəm? Mən artıq burada istifadə edəcəm, enini. Deməli, təsdiq cümləmizdə sam olur, sual və inkar cümlədə en olur. Yaxşı, bunu bildik. İndi biraz da hər şeyin bir istisnası olduğu kimi, bu qaydanın da bir istisnası var. Məsəl üçün, belə bir cümlə yazıram. İndi siz bunları qeyd edin, demişəm dəftərləriniz olsun, mütləq dəftərlərdə bunlar qeyd olunsun, cəmi isim və s. mən isim. Sual və inkarlarda isə eyni olacaq. Mən dedim və buranı silirəm. Siz hamısını qeyd edirsiniz. Yoxsa əksalı təzdən bir də baxmaq məcburiyyətində qalacaqsınız. Yaxşı, məsəl üçün deyirəm, I have some books. Uşaqlar, bura baxın, burada some books dedim. Yəni, bir neçə kitablarım var. Gördünüz, cəm isim istədi. Yaxşı, bəs mən buna indi sual versəm ki, sənin heç kitabın var? İndi mən burada necə deyəcəm? Do you have, baxın, books yazıram, indi sual cümləsidir axı. Sual cümləsində artıq mən samı yaza bilmədiyimə görə enini yazıram. Do you have any books? Yaxşı, bəs inkarda tutaq deyirəm ki, I don't have, mənim kitabım yoxdur. İndi inkar olduğuna görə də mən yenə samı istifadə edə bilmirəm, cavab yazıram enini. Bu, standart qaydadır. Hə, standart bildim ki, belə olur. Görün, video necə düşür? Aha, hamı görə bilir. Okey. Deməli, bu standart qaydamızdır. Bəs bunun istisnaları var. Onlar nələrdir? Bunu da yazdığınıza görə, mən buranı da sizə yenə sildim. Tez-tez yazıb siləcəm ki, video uzun olmasın. Siz dayandırıb bunları, videoları köçürdə bilərsiniz dəftərinizə. Yaxşı, deyirəm ki, istisna. Sual cümləsində biz enini yazdıq. Yəni, dedik ki, sual cümlələrində eni olacaq. Bəs istisna halarda sam olaraq qalır. Yenə deyirəm, baxın, rahatlıq qorxmayın. Biz deyirik ki, sual cümləsində eni olacaq. İnkar cümlədə eni olacaq. Amma bəzi sual və inkar cümlələr var ki, orada biz sam yazırıq. Bəs necə olur? Deməli, məsəl üçün deyirəm ki, sual cümləsini, istisna sual cümlələri. Başlayıram. Would you like? Bundan gördünüz, başladı.
Sual olanda eni yazırdıq, amma sual olmasına baxmayaraq biz burada en, sam yazacağıq. Would you like? Can you? Təklif bildirəndə. Could you? Təklif bildirəndə. Will you? Sonra bir dənə başqa bir kitabdan var. Can I have? Yenə, baxın, icazə, təklif bildirəndə biz burada artıq enini yox, çünki eni bilirdik ki, sual cümləsində olur. Enini yox, nə yazırıq? Some. Məsəl üçün deyirəm, would you like some tea, some coffee? Biz burada artıq bildik ki, would you like-dan sonra sual cümləsi olmağına baxmayaraq enini yox, some yazacaq. Əzbərlədik, bir dənə məndən bir yerdə təkrarlayırıq. Would you like, can you, could you, will you, can I have? Bunlarla biz some-ı istifadə edirik. Yaxşı. İndi bəzi gəldi bir dənə inkarlarımıza. Bu nədir? İnkar cümlədə də biz bayaqları nə misal yazdıq? Dəftərinizə qayıdın, baxın. İnkar cümlədə en yazırıq deyə. Amma bəzi inkar, bax testdə bu düşə bilər. Bəzi inkarlarda en yox, some yazılır. Bayaq ki, istisna kimi. İstisnaya bura yazıram inkar hissə. Bu nədir? Baxın dostlar, bayaq kimi bir cümlə yazıram. I don't have... Bura yazdım books. Sonra bir dənə belə bir boşluq qoyuram. Deyirəm ki, students... Students... Buranı belə yazın. Apostrofsuz. Some students, tutaq ki, belə deyirəm ki, don't like... Don't like... Okey, yaxşı. Burada ikisində də inkarlıq var. Baxın, burada da bir inkar var. Burada da bir inkar var. Mən cavablarda testlərə belə bir şey düşsün. Burada eni yazarım, burada eni yazarım. Amma axı səhv çıxacaq. Burada enidir. Bəli. Amma bu inkar olmağına baxmayaraq burada sandır. Bəzən öyrədilir ki, bəzi tərcüməsini verərsə olur. O çətindir. Necə yadda saxlayaq? İndi baxın, yarışma halında olan bir şey var. Bu cümlədə siyahı buradadır. Bax, birinci bu gəlib. İkinci bu gəlib. So, indi bax, birinci inkar gəlib. Enidən əvvəl inkar gəldi. Güclü olan artıq budur. Güclüdür. Və nə desə onu eləyir. Bu da samı xoşlamır, eniyə çevirdi. Deməli, güclü olan qalib gəldi, enini çevirdi. Bəs bu cümlədə. Burada isə sıralamaya baxın. Bu birinci gəlib. Bu artıq ikincidir. İkinci olduğuna görə söz haqqı yoxdur. Söz haqqı olmadığına görə samı eniyə çevirə bilmədi, gücü çatmadı. Güc artıq bundadır. Bunda olduğuna görə də sam olduğu kimi qaldı. Sam və eninin sual və inkar cümlələrinin siyasını öyrəndiyimizə görə biz bu hissəni tamamlayaq və buna aid testləri paylaşacağım. Orada mənə hamı yazır, Instagramda mənə yazır və rəisə də gözləyirəm, hamının rəylərini oxuyuram. Çox qəşəng yazmışsınız, başa düşürsünüz. Mən də artıq bilirəm ki, siz hansı hissələrdə başa düşmədiniz. Onu gələn dəfə izah eləyirəm. Deməli, indi bu nədir? If you, few qaydasını mən sizə izah eləyəcəm. Bu biraz çətindir, heç şagirdlər, tələbələr bunu sevmir, amma baxaq. If you, few. Sonra, a little, little. Bu testlər düşəndə çox adam bunu sevmir. Niyə? Fərqləri biraz çatın ama indi başa düşəcək. If you few bir qrupadır. A little little bir qrupadır. If you few özündən sonra cəm isim istəyir. Unutmayaq bunu. Cəm isim istəyir. Buradakı e article deyil. Yazışın quruluşu. Yəni yazının özündə odur. Amma a little little isə özündən sonra sayılmayan isim istəyir. Sayılmayan. Özündən sonra sayılmayan. Deməli, if you few jam, a little little sayılmayan. İndi nöqtələrdən sonra biz gördük ki, cümlədə time sözü var. Time sözü varsa, time sayılmayan isimdir. Sayılmayan isim, bu arada ismə aid video var, ən axırara düşün. Mənim ismə aid qaydada 2 dənə video çəkmişəm, onlara da baxın. Deməli, if you few jam isim istəyir, a little little sayılmayan. İndi time da varsa burada... Mən bildim, bu sayılmayan isimdir. Variantlarda if you few gördüyümüzə çıxdım. A little little arasında qaldım. Hə, yaxşı, indi hansını yazın? Mən nə bilim, indi a little mi yazacağım, little mi yazacağım? Baxın, bunu yadda saxlayın. Hərfi çox olan,
hərfi az olandan böyükdür. Hərfi çox olan hərf. İndi deyirəm ki, mənim az vaxtım var. Amma nəsə eləyərəm də, bir video çəkərəm. Bu dəqiqə mən sizə iki dərsimin arasında bir video çəkdim. Az vaxtım var idi, amma bunu sıxışdıra bildim. Başa düşürsünüz? İndi mən nə deyirəm? Deyirəm, I have a little time, but I take a video of the our grammar. İndi burada necə dedim? I have a little time, az vaxtım var. Amma müsbət bir şey gəldim. İndi mənim iki dərsimin arasında 5 dəqiqə vaxtım olsaydı, video çəkə bilməyəcəydim. Onda deyəcəydim ki, I have little time, I cannot take a video, take off the video of the these, tutaq ki, grammar rules. Aydın oldu nə demək istəyirəm? Deməli, biraz müsbət anlayış a little-dır, biraz mənfi anlayış little-dır. Bu da eyni FUF-ya aiddir. Buranı da unutmayaq və burada bir dənə qayda deyirəm. Əgər only görsəniz, bilin ki, bu elə özündən sonra e-ləri olanı sevir. A few, a little olanları sevir. Very görsəniz, bu isə sadəcə few və little olanları sevəcək. Deməli, only bunları sevir. Only a few time, only a little time, only a few books. Bunları götürürük və biz bunu qəbul edirik ki, artıq belə isimləri, belə e-ləri sevir. O da testimizi daha tez yazmağımıza kömək eləyəcək. Növbəti bir videoda inşallah bunların yeni arxasında əsas hissələrdən olanlardan çəkəcəm. Qısa-qısa bunları yadda saxlayırsınız, gəlirsiniz mənə suallarınızı verirsiniz rəy hissəsində və həmçinin də storylərdə bundan da inşallah yavaş-yavaş imtihana hazırlaşırıq. Tekstlər çox düşür, listeninglər çoxdur, söz bacarısını öyrənməyə və çoxu tekstlər tərcümə eləməyi unutmayın. Qrammatika olduğu kimi tekstlər də var. Hələlik, növbəti videoda görüşərik.